Çox maraqlı bir fakt daxil olub Xural TV-nin redaksiyasına və bu həftə Şəmkir cəməati də gəlmişdir Şəmkirdən. Əliyaquflu kəndindən bir neçə insan da gəlmişdir. Çox maraqlı bir hadisədir. Doğurdan maraqlı bir hadisədir. Bizim məmurlar nəyə qadir deyil, əziz həmsosialar. Yaddanızdadır mə? Şəmkirin icra başçısı var idi Aslan Aslanov. Və bir zamanlar var idi ki, Şəmgirin icra başçısı Aslan Aslanov sanki Kürdən o tərəfin qubernatoru idi. Gürcüstan məsələsi ona həvalə olunmuşdu. E, Gürcüstanın bütün o, o Marinoli də, Portsalarda yaşayan Azərbaycanlıların məsələsindən o məşhur olurdu. Kifayət qədər nüfuzlu bir başçı idi. E, yəni Ermars Bəli kimi qədər zalım deyildi, amma o qədər güclüdür. Yəni ə, həmin başçının bir oğlunu o vaxtı ə, öldürdülər. O başçının Vüqarla Lamiyə deyəsən bir yerdə həbs olundular. Onun üstündə və Vüqara ömürlük həbs cəzası veriblər. Başlamasa da o bəranəyə qədər onu qoymadı çıxmağa. Mən bir-birəm Vüqar çıxdım amma çıxmayıbsa belə, yəni Vüqar üçün, onun üçün ömürlük biz ömürlüklərdən həmişə tanışırıq, cəza çox ağırdır. Siyav şey, Lamiyə də saatana zəhləxtdadır. Lamiyə də bir olaylı azadlığa çıxdı. Təماشaçılarımız bilir, Aslan Aslanov Lamiyəni həbs elətdirdi. Həbs müddəti bitdi, sonra bir də həbs elətdirdi, o da bitdi, bir də həbs elətdirdi və necək mən varam, sən azadlığa çıxmayacaqsan deyirdi. Mən zaman-zaman bu vaxta danışmışam, yazmışam. Həbsdən çıxanda mən məxsus, məxsusyam Lamiyəni Vladimir Lenin həyatını həbsxanada öyrəndikcə gündəliklərdə də var və mənim gündəliklərdə də qeydim var ki, mən azadlıq qismət olarsa, mən bu qadının həyatını, evə bu qadının taleyini araşdırıb onun müdafiə etməliyəm, onun azadlığa çıxmasına kömək olmalıyəm. Yəni bu belə bir hadisə. Və bu həmin Aslan Aslanov, indi tamamilə başqa bir hadisədə. Ondan danışmayacaq. Mən Vüqarın ömürlükdə olmağından da danışmayacağım. Onun vəkilləri var, hüquq mühafizə orqanları bu ədaləsizliyi ortadan götürməli, bir hadisə olub, bir fakt olub və zətn onlarda boyununa almır. Qarşı tərəfin də orada nəsə var idi. Bu ziddiyyətli bir məsələdir, amma bütün hallarda ömürlük deyil. Hə adam artıq 20 ildən çoxdur, məncə, həbsdədir və ya 20-lə qədər həbsdədir və işə gəlib, əlamiya da çıxıb O belə sıd düzulaməyə çıxandan sonra kayıplara karışdı, amma bütün hallarda bu hadisə Azərbaycanda olub. Demək, kənd və əlyaqı buradan gəlmişdilər, əziz dostlar. Bu kəndin adı olub 3-cü beynəlmələr. 30-cu illərdə, 20-ci illərdə bu kəndin adı olub 3-cü beynəlmələr kənd. Ondan sonra bu kəndin adını dəyişiblər, elyiblər. Nizami Gəncəvi adına kənd. Gəl müddət də keçib. Deyəsən bunu elə iplər nizamı sax olsun. Belə bir şey. İndi o, o kəndin cəmaati təmsilçiləri gələcəklər, onların özləri danışacaqlar. Mən dedim: "Sənədlərinizi, sünətlərinizi götürün, gəlin danışın. Bütün o əlaqələr, fərmanlar da var, sərəncamlar da var." Yəni amma mənə maraqlı gələn Məmurov rəsi oldu. Aslan Aslanov. Bilirəm, o vaxtdan tanıyıram. E, amma bir-bir icra hakimiyyətinin başçısı kimi Ya sonra Kənət əsafət Nazirliyində iş, işlədi. Hətta bir neçə dəfə o, o icra başçılıqdan çıxandan sonra bizim belə ayaqüstü söhbətlərimiz də oldu. Yəni tanıdığım adamdır. Bir məmurun o obrazı. Allah rəhmət eləsin. İndi haqq dünyasına qoşulub. Amma bir məmurun etdiyi və bir məmurun o obrazı yarandı və mən bu vaxtdan mütləq danışacağam dedim. Deməli, sonra 1990 90-cı illərə qədər bu Nizami adlı qəlb kənddə. Nizami kəndcavi Ardana, yəni Nizami də təbii ki, Azərbaycanın ən yəni görkəmli şairlərindən biridir, tariximizdir, daximizdir, keçmişimizdir. Və bu Astanastanov rayonuna icra hakimətinin başçı gələndən sonra düşünür ki, mən bu kəndin adını dəyişim. Və günlərin bir günündə Astanastanov nüsü başqa kənd sakinlərilə məsləhətləşmədə, məsələni ə e, çiddi müzakirəyə açmadan bir cəhdən adır necə dəyişməyə yol var ki. Yəni bir cəhdən adır necə dəyişməyə yol var. Sovet hökumətiyə götürüb üçüncü beynəlmirlər. Sonra da hətta Sovet hökuməti belə görüb ki, üçüncü beynəlmələr Şəmkir üçün ağ olur, Şəmkir cəmaati üçün götürüb elə ibni Nizam Gəncəv. Hə sonra da olub Nizami. Yəni ki, onun bir fərqi də yoxdur, sənə görə eynidir. 90-cı ilə qədər gəlib, 94-də ya 95-də Aslan Aslanov Cəncə e, Şəmkirin necə hakimiyyətinin başçısı təyin olunub ya biraz əvvəldən. Sonra o şöhrətinin zirvəsinə çatanda deyib ki, kimdir ki, e, Nizami? Məsələn, bu Nizami kimdir? Kim olur o ya Nizami? Yəni kənd dəyişməli lazımdı. O da ora gəliblərmiş, onların deyəsən ailələri də ora gəliblərmiş. Yadıma bilsinə düşdü. Zaman İskəndər adlı bir adam var idi Sumqayıtda. Orda böyük ticarət mərkəzlərindən biri onun idi. Onun oğlu Nizam İskəndərov vardı. Nizam İskəndərov da deputat idi. Bəs nə olmuşdu? Xuralın cəzət vaxtlarından xatırlayıdı amma. O çarvanı idi mi? Yox, çarvan ağa Səlim idi. Bir başqa, nə isə, bir məşhur ticarət mərkəzinin sahibi idi. İndi yadıma düşdü. Onun qarşısında böyük park vardı. Nizamı orada Nizamı Gəncəvinin heykəlini qoymuşdur. Nizamı Gəncəvinin heykəlini qoymuşdu, bu heykəli idi. O vaxt. Ay qardaş. Nizam görüb sözdə Nizamidir. Adı Nizami. Biraz da indi tarixdən də Nizaminin belə çalmalı belə bir ə, elə deyimə şinə Nizamiyə özü Nizami yandı. Yəni belə şeylər Azərbaycanda olur. Həyatında heykəl qoyanlara bax. Nə bilmirsən də öz həyatında böyük 5 hektarlıq, 6 hektarlıq, 10 hektarlıq sahələri var. Dədəsinin möhtəşəm heykəlini qoyub məsələ. Və yaxud da ki Belə bir gedirsən müəyyən qəbiristanlıqlarda baxırsan ki, böyük bir əzəmətli heykəl halbu ki, deyək ki, bu Hacı Zeynalabdin Tağıyevə qoyulan heykəllər əzəmətlidir, məsələn. Amma mən o gün axşam Müstəqim Məqamovun heykəlini gördüm e, bulvarda. Məsələn, mənə xoşuma gəldi. Yəni gerçəkdən də belə yaxşı bir heykəl, xoşuma gəldi. Yəni Hacı Zeynalabdin Tağıyevin Bekərini görməmişəm amma Müslüm xoşuma gəldi. Allah Müslüm Maqamayevə də rəhmət eləsin. Hə, onu deyirdim axı. Bu Aslan Aslanov götürüb imzalayıb öz-özünə bir sərəncam verib ki, kəndin adı olsun Əli Yaqufur kənd. Nə deməkdir bu əziz dostlar? Əli e, Aslan Aslanovun atasıdır, Yaqub də babasıdır. E, kənd çevrilib uq Əli Yaqufur kənd. Bu vaxta cəmar biz təbiri ki yox, biz özümüzü hər zaman demişik, yazmışıq, xuralın arxivləri var. Şəmkirdən də çox yazılar var. Orda istər Nazim Veisovun dövründə, istər Aslan Aslanovun dövründə cəmar da biraz çəkinib. Yəni cəmar da, da biraz tərziq olub, filan, yəni adamın astığı, astıq kəsdiyi, kəsdiyi deyil. Cəmar ağa qalxıb ki, kəndin adı dəyişsin. Prezidentə məktub yazıblar. Nəvələ milli mənsə məktub yazıblar, deputatlara müraciət edilib. Lakin kəndin ənənəsi var da. Nizami Gəncəvinin adındadır da. Kəndin çevrin əli Nizaminin adına, əli kimdir? Yaqub kimdir? Əli Yaqub kimdir? İndi Allah rahmet eləsin hamısına. Hamısı indi bir kişidir, hamısı bir kişinin oğludur, bir kişinin atasıdır. Amma söhbət ictimaiyyətdən gedirsə, bu necə ola bilər? Mən bilmirəm. Bəşir, tamaşaçılarımız da fikir bildirsin. Necə ola bilər bu? Məsələn, tutaq ki, Nizami Bayramov ə e, Gəncəyə təkcə e, tədəsən adını versin. Yəni belə, məsələn, Cəmaləddin Heydarov dəbərəni rəisi Fəttah və ya hər tərəfi ki, orada önəmli bir yeri elə Fəttahabad olsun, məsələ. Yəni bu adam gəlib adamda görün insanların, bizim bu hökumətin məmur obrazına baxın, əziz tamşaçı. Sən məmurun obrazına bax. Yəni mən gəlmişəm nizami ha, nizami. İndi bu Gənədə Cəhənnəm Qarsı İsmailov olsaydı bir bəşir eləmək olardı. Məsələn, Goranboy. Məsələn, xanlar olsaydı o vaxtın isyancısı, inqilabçısı idi xanlar. Məsələn, onu dəyişib göy gör eləmək olardı. Məsələn, Səfərləliyev rayonu vardı. Onu çevirib samuq eləmək olardı. Yəni bu bir bolşevik, bir şamyan Nə bilim bir Əzizbəyovzad adı olsaydı bunu bək eləməy olardı. Nizam, nizam Gəncəvinin adını Cami düşüb hədəfə. Nizamı Gəncəvinin adını götürüb öz atasının babasının Allah həmsə rəhmet eləsin. Adını özünə qoymaq olar mı? Olurmu? Yəni bu ne, necə bir ənənə yaşadır ki, bunu 1996 1990 7-ci ildə eləyib, o tərəfdən də bu tərəfə o çənddə bir çıtrayılıq yaranıb. Bu ıı, Aslan Aslanov adamları kənddə cəmatə deyir ki, Heydər Əliyev bu kəndi bizə pay verib. Heydər Əliyev bu kəndi bizə hədiyyə verib. Elə şey olubmu? Olarmı? Heydər Əliyev hansı bir kəndi kiməsə hədiyyə eləyə bilərmi? Yəni bu Sultan Arpaslanın və yaxud da ki Məlikşahın dövrü deyil ki, O vaxtı Məhsədiyə bir kənd verilmişdi ata bəy eləmi? Eee və o kənddə nizam, Nizami ilə Məhsədi yaşayırdı. Yəni <laughs> bu, bu belə bir problemdir. İndi insanlar da gələcəklər. Mən dedim gəlin danışaq, rahat sənədlər üstündə yoxuyur, amma mənim diqqətimi çox çəkdi. Gör Azərbaycan məmurlarının arzusu hiqqəsi hansı həddədir? Mən xahiş edirəm belə nümunələri bizə göndərin. Rayonlarda var. Rayonlarda çox var. Virüs dedəsinin adına, virüs babasının adına, biri nə bilim e, öz qohumlarının adına belə şeylər eləyir. Belə şeylər düzgündümü? Dövlətçilik baxımından heç düzgündür. Adlar çox əhəmiyyətlidir. Milli məclis sərəmlədi bunu, Nazirlər Kabineti qərar verməlidir bunu. Yüz ölçüb bir biçilməlidir. O kəndin tarixə araşdırılmalıdır, o kəndinin tarixinə gedilməlidir. Tarixin dəlilliklərindən süzülüb gələn adlar qoyulmalıdır kəndlərə. Yoxsa hər icra hakimiyyətinin başçısı öz dedəsinin öz anasının öz atasının adına kənd çevirsə Azərbaycan Allah bulla olar, hər şey baş aya olar olduğu kimi